Minnettarım. Öyle. Temur Bey, buyurun, hoş gördüm. Salam əziz dostlar, dəyərli Azərbaycan xalqı, mən də sizi salamlayıram dostlar. Burada bir sual oldu ki, görəsən bizim xalqa azadlıq və demokratiya nəsib olacaqmı? Çox maraqlı bir sualdır, amma yerimizdə beləcə dursaq, nə azadlıq nəsib olacaq bizə, nə demokratiya. Biz yerimizdə saysaq, mümkün olmayacaq. Bizim ağ atlı oğlanı gözləmə vaxtımız deyil. Azərbaycan xalqının hər bir vətəndaşı ağ atlı oğlanı çevirməlidir. Deməlidir ki, bu Azərbaycan xalqının gələcəyini mən təmin edəcəm, xoşbəxt yola mən aparacağım. Xoşbəxt bir, necə deyərlər, gələcəyi mən aparacağım. Dostlar, 125 deputatın sizin seçmədiyiniz, Azərbaycan xalqının seçmədiyi 125 nəfərin deputat təyin olması, Milli Məclisimizdə o sizin yerlərinizi, mən demək istədiyim burada o dairələrdən olan 125 deputat ki, 125 deputatda namizəd var ki, onların haqlarını yeyiblər. Bax, o insanlara mən buradan səslənirəm. Sizi saymaza aldılar. Sizi saymadılar və dedilər ki, siz yox, biz təyin edirik Milli Məclisi. Xalq yox. Xalq sizləri seçsə də biz təyin edirik ora. Ona görə onlara dirsək göstərmə vaxtınız gəlir, dəyərli dostlar. Biz sizin hər birinizi parlamentimizdə gözləyirik. Siz seçkisiz təyin olacaqsınız bu yerlərə. Yəni o 125 dairədən olan insanlar ki, onları xalq seçib, amma Azərbaycan hökuməti onları təyinləməyib, bu MSK və ya Konstitusiya Məhkəməsi onları o təyinləməyib, o insanlar bura seçkisiz təyin olacaq. Elədirmi dostlar, dəyərli təhsilçilərimiz? Yəni bizim fikrimizdə belə bir şey varmı? Ki, o insanlar deməli seçkisiz təyin olacaq. Qalan insanlar hamısı içi biz qarışıq seçkilə təyin olacaq. Sizlər seçəcək. Qurucu, Bəli. qurucular birinci bəyək Qurban bəyin dediyi kimi qurucu deputatlar, onlar başlanğıcda başlanğıc olacaq, seçki olmayacaqdır. Digər mərhələdə isə biz özümüz də seçiləcəyik. Sözün açığı Teymur bəydən ilk təklif gəldi və bu da elə ictimaiyyətə açıq olsun, dostlarla da müzakirə olunsun. Şəxsən mən bu təklifi görməmişdim. Müzakirə edə bilərik. Yəni mən əslində məqbul sayıram, çünki madam ki onları Azərbaycan xalqı elə Azərbaycan qanunlar çərçivəsində seçiblər, daha çox üstünlük veriblər digər namizədlərdən fərqli olaraq, onları seçiblərsə bəlkə də edə bilərik. Amma yenə də buyurun, fikir bildirə bilərsiniz. Çox təşəkkür edirəm Tural bəy. Mən belə öyrəşmişəm. 21 ildir mən xaricdəyəm. Burada belədir. Seçildiyin yerə belə necə deyərlər, açıq qapı olursa, yəni çünki fərəhlə gedirsən. Bilirsən, sən orada seçilmisən. Amma çağırılan yerə sən orada seçilməmsən, qonaq kimi gedirsən. Mən istəyirəm Azərbaycan xalqının seçilmiş insanlar olsun, Azərbaycan xalqının taleyini həll eləsin. Onun üçün də mən də çox vaxt almayacağım. Burada danışaq, qısa-qısa danışaq. Dostlar, çoxlu işlər gedir, sənədləşdirmə işlərimiz gedir. Bax bu 7 nəfər, bu 7 nəfərdən əlavə dostlarımız hamısı sənədlərin üzərində ciddi işləyirik. Hansı variant olsun, beləm olsun, beləm olsun, nə cür olsun, nə cür olsun ki, xalqımızın istəyini həyata keçirən bir xalq parlamenti olsun. Onun üçün də bu işin prosesin bir neçə gün gecikməsinə narahat olmağa dəyməz. Yəni heç kəs narahat olmasın. Bilin ki, burada işlər gedir. Samballı, əsaslı bir sənəd ortaya qoyandan sonra, yəni biz özümüz öz aramızda danışırıq, hər axşam demək olar ki, yığışırıq, söhbət edirik və əsaslı bir sənəd ortaya qoyandan sonra biz sizin huzurunuza çıxıb o sənədi sizlər üçün oxuyacağıq və deyəcəyik ki, buyurun. Bundan sonraki siz dedi. Yəni biz onu təhsil edəndən sonra. Bu qədər mən dəyərli Tural bəy, daha başqa istəmirəm çox vaxt alım. Təşəkkür edirəm. Əli bəy,